Məktub əllərimi açmışam sənə. Oxu içindəki sığal sözünü. Qollarımı açıb oynamıram ki, sənsiz qalan yeri qucaqlayıram. Sənsiz qalan yerim havadır mənim, hər yerdə havanı bıçaqlayıram. Qollarımı açıb oynamıram ki. Sənli fikirlərlə kölgələnmişəm. Günəşin qızmarı, yolun istisi. Fikrimdə yenicə səndən ayrılıb məni unutduğun yerə gəlmişəm. Bir yandan başımın qara fikri, bir yandan maşının qara tüstüsü, bir yandan da anan yerə qışqırır qayıt, lazım deyil, qızım ayılıb. Niyə axı bu yer səndən qayıdır? Niyə hər sözümün yiyəsi sənsən? Bu səhər elə bil sənin evindir, sənin həyətindir bu yer deyəsən. Oturub fikrə gedirəm axşam, gedirəm ta sabah açılana dək. Bu səhər elə bil sənin evindir. Qarşıma qarışqa yuvası çıxıb. Oğurluq buğdanın bölgüsü gedir. Ayaqqabı izi keçib bu yerdən, altından çörəyin ölüsü gedir. Günəş niyə doğub gecə yarısı? Ya cəmi insanın yuxusu qaçıb, ya da Allah özü keçib bu yerdən.